və Azərbaycanın ərazi bütövlüyü uğrunda canından keçən şəhidlərimizdən biri də Elcan Bayramovdur. 19 yaşında şəhidlik zirvəsinə ucalan Bayramovun bugün 20 yaşı tamam olub. Bu münasibətlə şəhidin ailəsi, dostları, həmçinin rayon ictimaiyyətinin nümayəndələri onun məzarı başında təbrik ediblər. Göygöl rayonu Şəhidlər Xiyabanında keçirilən tədbir zamanı əsgərin keçdiyi şərəfli döyüş yolundan, şücaətindən danışılıb. Vətənə bağlı olmasından söz açılıb. Ötən ad günündə də xidmətdə olmağı ilə əlaqədar olaraq ailə üzvləri ilə birlikdə keçirə bilməyən şəhid Elcan Bayramovun xatirəsi ehtiramla anılıb, ailəsi tərəfindən hazırlanan doğum günü tortu da şəhidin məzarı başında kəsilib. Şəhidlərin qeyrəti, tacı ucalıb zirvəsidir. Şəhidlərin haqqın səsi, azadlıq zirvə nəğməsidir. Şəhidlər Tanrımızın sevdiyi bəndələrdəndir. Şəhidlər ölmür, heç vaxt ömrü dünya qədərdir. Ad günüm mübarək şəhid qardaşım. Qardaşım bir qardaş kimi çox gözəl insan idi. Ürək açıq, gülər üz, mehribon bir insan idi. Yəni, insan fəxr edir. Fəxr edir ki, belə bir qardaşım var. Atasını, anasını, qardaşını, bütün Azərbaycan xalqının yanında başını uzaylədi. 19 yaşında canından keçdi, şəhid oldu vətən üçün, ailəsi üçün, xalqı üçün, millət üçün. Fəxr hissi duyursan, sevinirsən ki, yəni belə bir qardaşım var, sənin adını uzaqlara qaldırdı. Allah bütün şəhidlərimizə rəhmət eləsin, hər birinin yeri cənnət olsun. Bir dəfə Allah haqqı kilik eləmə düşdüyü yerdən kayana, ya yerim nə rahatdır, ya çətindir. Eləcə deyir daim ama yazılmışam, 3 ayım qalanda kursa gedəcəm. Düşdüyüm bölüyün kursuna, kəşfiyyatı mən xoşlayıram. Heç nə qadamam, elə yaxşı, hər danışanda da sevinə-sevinə ki, öz istədiyim yerdir, mənim yerim rahatdır. Getmək istədik, yaşında razılıq vermədi ki, mama icazə vermirlər görüşə. Onda da həmən vaxtı uxarda olublar onlar. Uxarda olmağına görə icazə verməyib ki, mamam gəlib görsə gedib dayanamaz. Ki, mamam gəlib mənim yerimi görməsin. O qədər sevişdi, gülər üz idi. Allah haqqı, onu uşaq dağladı. Hası uşağı eşitdi ki, Elcan şəhid olub, o balaca uşaqlar da onu ağladı.